Salam, hörmətli televiziya tamaşaçıları. Biz növbəti mövsümə maraqlı yeni verilişlərimizlə gəlmişik. Bugünkü silsilə verilişlərimiz bizim üçün həm uzaq, həm də yaxın doğma olan Altay illərinə həsr olunub. Altay illərində olduğumuz müddətdə Rusiyanın ən böyük şəhərlərindən biri olan Novosibir şəhərində olduq. Bu şəhərin görməli yerləri ilə, insanları ilə tanış olduq. Novosibirdə olduğumuz müddətdə vətənimizi vətəndən kənarda yaşadan, onun mənəvi dəyərlərini, ədəbiyyatını, mədəniyyətini təbliğ edən gözəl insanlarla tanış olduq. Mən Kanal S televiziyasını salamlayıram, əməkdaşlarını. Xoş gəlibsiniz bugün Novosibirsk şəhərinə. Sizə böyük minnətdarımız var. Çünki uzaq Azərbaycandan zəhmət çəkmisiniz, bizi yad eləmisiniz. Bu Novosibirsk şəhərinə xoş gəlmisiniz. Biz də buradan Azərbaycanlıları, Novosibirsk-də o Azərbaycanlıları salamlayırıq sizin kanalın vasitəsilə. Sağ olun, minnətdarıq sizə. Mən də bu Novosibirsk şəhərində 1976-cı ildən yaşayıram. Əskərlikdən xidmət edəndən sonra qalmışam burada. Burada ali savad almışıq. Ailəm, bütün uşaqlarım burada, 3 dənə ailə üzvüm var. Burada doğulublar, böyüyüblər. Məktəbi qutarıb, institut ali savad alıblar hamısı. Hamıza böyük minnətdarım var. Biz də çalışırıq ki, burada Azərbaycanla Rusiya arasında əlaqələrimiz yaxşı olsun. Ona görə də bu çalışdıq ki, Rus-Azərbaycan evini yaratmağa. Bu Rus-Azərbaycan evini yaratmağında çox Azərbaycanların bütün iştirakı, Rusların, Azərbaycanların hamısını sağ olsun ki, belə bir Rus-Azərbaycan evi yaratdılar. İndən belə də çalışarıq ki, bu Rus-Azərbaycan əlaqəndə olan bir-birindən əlaqəmiz möhkəmlənsin. Birinci mən Kanal S salamlayıram. Siz də Novosibirsk gəlməyinizi bir daha sizə xoş gəldin deyirəm. Bizim bu Rus-Azərbaycan domunu açılmaqda məqsədimiz bu oldu ki, bizim Novosibirskdə 70 min əhalisi yaşayır, Azərbaycan əhalisi yaşayır. Bizim məqsədimiz oldu ki, bizim Elobo cəmaatının, bütün bizim Azərbaycan millətin bir yerə yığmaq məqsədimizdir. Birlik olsun burada da. Çünki bəzi seçkilər olur, deputat seçkiləri, prezident seçkiləri olur, məsələn, meriyan seçkiləri olur. Bizim spisokda çox az olduğumuz üçün biz də istəyirik ki, öz Azərbaycanın burada elə bir ki, yarandığı, yaşadığı insanları həyatımızı, bizim kulturamızı, bizim bütün bunları göstərək bizə burada. Bir də ki, Azərbaycandan Rusiyanın əlaqəsini, dostluğunu biraz da genişləndirək. Bir də ki, burada daha doğrusu bizim indiki vaxtda bizim gənclərimiz həddindən artıq çoxalıb. Bir vaxt vardı, bir vaxt vardı ki, məsələn, görürsən ki, bizim bir gənc gəlmişdi bura, indi onların hamısı evlənib, hələnin 2-3 dənə övladı. Övladı var da. Bizə məqsəd olur ki, bizim bu gəncləri, məsələn, əsas bunları, məsələn, də nətər deyim, işlə təmin eləmək, işlə elə bir ki, yox ki, birinin atası bazar işləyir, gedib bazarda, məsələn, bazar işçilərinə məşğul olmamaq üçün də, məsələn, bu da ki, hökumət işlərində işləsinlər. Gələcəkdə, məsələn, baxdınız, bizim burada, məsələn, Azərbaycanın, məsələn, din respublikanı biz bura keçirdik. Yüksək səviyyədə keçirdik. Bizim bugün Rus-Azərbaycan domu açılmaqda bizi şəhərin meri, qubernatoru, deputatlardır, nə bilim, ondan sonra spikerin sədridir, bizim nətər deyilər. Onlar hamısı bizim bu ideyanı bəyənirlər. Çünki biz istəyirik ki, Azərbaycanı da, Novosibirskdə bir xalq kimi tanısınlar. Mən bağışlayın demək istəyirəm ki, mənim də böyük bu günlərim, övlətlərim institutda oxuyurlar. Gələcəkdə onlar Azərbaycan adı çəkəndə, qoy o gənclər utanmasın öz millətindən.
Çünkü eğer bugünlerin biz bunu Azerbaycan adım burada yüksek seviyede saklamasak bize hiç kim hürmet edemeyecek. Buna göre de ki bizim esas maksatlarımız bizi odur ki bizim gençleri qabağa göndermek, yaxşı işlerle təmin eləmək, koy Azerbaycandan bizim de burada mesela o çok həddən artıq çok bizim savadlı kadrlarımız var burada. Neye göre bizim deputatlarımız olmalıdır burada olsun, yaxşı vəzifəli işler işlensinler mesela. Məqsədimiz çoxu bundan aiddir. Bir de ki bizim milleti bir yerde mesela görmek istedik hemşe. Biz düzdür bir ile kim əziyyət çekti, əziyyət çekti. İndi siz gördüğünüz gibi doğrudan bizim bugün büyük bir yüksek səviyyədə kazanmışıq. O da ki Rus qazımızdan domun domu Novosibirsk'da yok. Uca Rusya'da bizi uca necə bir yüksek səviyyədə görürler. Çünkü biz her adımlarımızı biz ehtiyatla nətər deyirəm belə el eləyirik ki bizim ruslar bizə hörmət edəsinlər. Biz özümüz hörmət eləməsək ruslar da bizə hörmət eləməyəcək. Biz özümüz istəyirik Azərbaycanda yaşayaq. Uşaqlar da böyüyüb qalır bizə Allah qoysa indi ancaq gəzməyə başlayaq Azərbaycan gedə bilərik. Bir də daha sağ olun. Hörmətli tamaşaçılar, Novosibirdə olduğumuz zaman soydaşlarımız eşidəndə ki Kanal S televiziyasının əməkdaşları gəliblər. Onlar da istəyirdilər ki, bizləri öz evlərinə qonaq dəvət eləsin. Bu gün də uzun illər Novosibirdə yaşayan, elə gəncliyindən bu şəhəri özünə ikinci bir vətən seçən Nemət Sıracoğlunun evində qonağıq. Elə həyətə daxil olanda elə bil ki, bir Azərbaycan ətri, Azərbaycan mənzərəsi gördük. Belə ki, o öz həyətində kiçik bir təsərrüfat yaratmışdı. Azərbaycanda olan bütün bitki növləri, bütün tərəvəz növlərini bu həyətə yerləşdirmişdi. Bax, bir tərəfdə kələmlər, bir tərəfdə Azərbaycan mətbəxinin yaraşığı olan gözəl badımcan sortları. Bizə buna bənövşəyi badımcan deyirlər. Bunu da burada yetişdirirlər. Burada şirin istot əkirlər. Belə reyhanlar da Azərbaycandakı kimi hər iki növdən reyhan əkiblər. Öz ətri ilə, öz rahiyəsi ilə necə də bizim təbiətimizdə olan reyhanlardan heç fərqlənmir. İspanaq, keşniş, burada turp əkiblər, tərə əkiblər, yer kökü. Bütün bizim meyvələri, xiyar, pomidor, min bir sortda gül çiçəklər gətiriblər. Ətirşahdan tutmuş Azərbaycanda nə bitkilər var, nə bəzək bitkiləri var. Hamısını bu gözəl Sibir torpağında, qara, yağlı torpaq olan Sibir torpağı bizim bütün meyvələrimizi, tərəvəzlərimizi bu təbiətdə elə bil ki, uyğunlaşdırıblar həm yerlilərimiz. Artıq sentyabr aydı, yəni qızıl payız qurtarmaq üzrədir. Axı bu aylarda Sibirdə gecələr havalar çox soyuq olur. Ona görə də xüsusi bir parnik kimi saxlayıblar ki, bu tərəvəzlər hələ uzun vaxt özünü saxlaya bilsin. Burada müxtəlif stoğutlar yetişdirirlər, bax belə. Badımcanlar yetişdirirlər. Bunlar da soyuq sentyabr ayı üçün nəzərdə tutulub ki, həmişə tərəvəzlə özlərinin qidalanmasını təmin edə bilsin. Yəni, bunlar hamısı təmiz, saf özləri yetişdirən tərəvəzlərdir. Evimizin bəzəyi olan samavar da ki, öz yerində ətirli Azərbaycan çayı. İçək görək, bu ətirli Azərbaycan çayı bizim çaylara bənzəyir mi? Albalı mürəbbəsdəki özlərinin
bu həyətdə yetişdirdikləri albalıdandır. Əlbəttə Azərbaycanda yetişən meyvələr kimi o qədər də şirin, dadlı olmasa da, ancaq Sibirin də meyvələrinin öz dadı, öz ətri var. Çox gözəl bir Azərbaycan çayı. Azərbaycan samavarı ilə birlikdə. Hörmətli tamaşaçılar, artıq biz Nemət Sıracovun ailə üzvləri ilə bir yerdəyik, çay süfrəsində əyləşmişik. Nemət dayı ilə tanışlığımız təsadüfən oldu. Dünən bizimlə şəhərdə rastlaşdı. Eşidəndə ki, Şəkidən, Şəki Kanal S televiziyasından Altay ellərinə, Novosibirə qonaq gəlmişik. Çox sevindi və televiziyamızı onun verilişlərini yaxından tanıdığını söylədi. Uzun illər Şəkinin Baş Laiski kəndindən ayrıldığını və öz kəndləri ilə, çoxdandır getmədiyi kəndləri ilə bizim televiziyanın qala verilişindən tanış olduğunu, bu verilişi sevə-sevəyə baxdıqlarını söylədi və bizi öz evinə qonaq dəvət elədi. Bugün biz Nemət Sıracovun, evində qonaq olduq. Hər addımda biz bu ailənin qonaqpərvərliyini hiss etdik. Bu ailə ilə yaxından tanış olduq. Dünyaya Şəkimizin ən qədim kəndlərindən biri olan Baş Laiski kəndində göz açıb, atası yurdumuzun, yuvamızın tanınmış aşıqlarından olub. Yəni, Molla Cuma elinin, obasının yetirdiyi Azərbaycanda tanınmış bir aşıq ailəsində dünyaya göz açıb. Atası Sırac ömrünü, taleyini qədim Gəncə eli ilə bağlayıb. Gəncə elində yazıb, yaradıb, toy məclislərində olub. Ancaq Nemət dayımız uzun illərdir ki, uzaq Sibir ellərini, Novosibir şəhərini özünə ikinci bir vətən seçib. Belə verilişlərimizin, çəkilişimizin efirə getdiyi vaxta da gördünüz ki, Nemət dayı nə gözəl burada, elə bir Azərbaycandakı kimi güllü, çiçəkli, bağlı, bağatlı bir həyat yaradıb. Ancaq burada nə qədər gözəl yaşasalar da, nə qədər darıx-mırıx desə də, onların hamısının gözündə bir vətən həsrəti, qəlbində vətən məhəbbəti gördük. Və bizi də mehribançılıqla, qonaqpərvərliklə qarşılamaqdan aydın oldu ki, onlar uzaq Sibir ellərində yaşasalar da, qəlbi daim Azərbaycanımızla, doğma gözəl Şəkimizlə, qədim dağları ilə, təbiət mənzərələri ilə, bütün Şəkidə, Azərbaycanda tanınmış özünə məxsus gözəlliyi olan Laiski kəndini heç vaxt unutmurlar. Hər vaxtınız xeyir olsun, hörmətli Azərbaycan televiziya tamaşaçıları. Mən Həbillahov Nemət Sıracoğlu, Baş Laiski kəndində anadan olmuşam. Hal-hazırda Novosibirskinin sakiniyəm, burada yaşayıram, bir ikinci vətəndaşım, amma mənim vətənim həmişə Laiskidir, Şəkidir, Azərbaycandır. Azərbaycanla bağlı olan hər şey mənim üçün, ailəm üçün əzizdir. Hər bir orada olan hər bir novosibirləri, nə bilim belə xəbərləri, hamısını mən xəbər alıram, tuturam. Sağ olun, Nemət dayı. Gözəl çay içmişik biz, yaxşı həyatınızda bir gözəl bir gün keçirmişik. Erişən qardaşımız da gəldi, bizi o qədər şad elədi. Biz bircə elə bir o qədər sizi görmənizə elə gözləyirdik dünən ki, gündən.
toydan sonra ki Allah nətər eləyək ki biz oturaq bir söhbət eləyə. Elə oldu ki, elə gətirdi ki siz bir-birimizdən biz ümumi dil tapdıq. Dünəndən elə gözəl istirahat elədik, qonağımız oldu. Açarlar da vermişəm sizə evimizin. Həmişə hansı hər hal bir boyu vaxtı gəlib qonaq ola bilərsiniz. Mən də bütün Azərbaycan xalqına, bütün millətimizə Novosibirskidən bütün Zaqatalılara, Əlibağın kəndinin cəmaatına Sibir salamı söyləmək istəyirəm. Hələlik görüşənə dək. Sağ olun, var olun. Salam, hörmətli televiziya tamaşaçıları. Kanal S televiziyasının tamaşaçıları. Novosibir elləri haqqında silsilə verilişlərimiz davam edir. Novosibirdə olduğumuz zaman bir çox Azərbaycan mədəniyyət mərkəzləri ilə, Rus-Azərbaycan evində müxtəlif ziyalılarla, sənət və peşə adamları ilə, ictimai yaşa obyektləri ilə tanış olduq. Buradakı soydaşlarımız eşidəndə ki, Kanal S televiziyası Novosibir şəhərində çəkilişlər edir, bizi çox yüksək əhval ruhi ilə qarşıladılar. Bizi evlərinə qonaq dəvət elədilər. Bu gün də Novosibir şəhərində gözəl bir ailənin qonağıyıq. Qonaqpərvər bir ailədə qonağıq. Bu ailə Şəkinin Qudula kəndindən olan artıq 20 ildən artıqdır ki, Novosibirdə yaşayan bu gözəl ailə burada bizim mədəniyyətimizi, adətlərimizi, ənənələrimizi və ən əsas da qonaqpərvərliyimizi yaşadır. Artıq uzun illərdir ki, Novosibirdə, bax belə ziyalılarımızın burada uzaq Sibir ellərində bizim vətənimizi təbliğ etməsidir ki, burada yaşayan başqa millətlərin, ən əsas da yerli millət olan Rusların bizim Azərbaycana qarşı, bizim soydaşlarımıza qarşı, buraya gələn Azərbaycanlara qarşı fikirləri tam dəyişib. Artıq burada bizi arzolunmaz bir millət kimi qəbul etmirlər. Hər yerdə bizim milləti sevirlər, bizim milləti çox gözəl əhval ruhi ilə qarşılayırlar. Və biz də Kanal S televiziyasının əməkdaşları olaraq bütün bunların şahidi olduq. Hər vaxtınız xeyir, hörmətli Kanal S televiziya tamaşaçıları. Sizə uzuq Novosibirsk şəhərindən çoxlu-çoxlu salamlar. Biz artıq 20 ildən artıqdır ki, Novosibirsk şəhərində yaşayırıq. Burada əyləşənlər Faiq müəllimdən başqa hamımız inşaat işləri ilə məşğuluq. Biz Azərbaycandan çox uzaqlarda yaşasaq da, hər zaman ürəyimiz Azərbaycanla vurur. Burada hər bir Azərbaycanlı evlatlarına qayğı göstəririk. Hər il yanımıza Azərbaycandan çoxlu işçilər gəlir, öz kəndimizdən, rayonumuzdan, Azərbaycanın müxtəlif-müxtəlif rayonlarından hamısına lazımi qaydada qayğı göstəririk. Burada olsaq da ildə bir dəfə, iki ildən bir dəfə Azərbaycana mənzuniyyətə gedirik. Biz hər gedəndə Azərbaycanda yeni-yeni gözəl dəyişikliklər görürük. Biz hər dəfə Azərbaycana gələndə sevinirik. Burada əyləşənlər nəvələrimdir. Bayaq dedim, biz hamımız inşaatçıyıq, inşaat işçiləriyik. Faiq müəllimlə başqa, Faiq müəllim polis patpolkovnikidir, polisiyada işləyir. İndi öz haqqında özü danışar, yəqin ki. Mən fürsətdən istifadə edib, bu ekran vasitəsilə bütün Kanal S televiziya tamaşaçılarına öz salamlarımı yetirirəm. Salamlar Azərbaycan torpağına. Mən də yer gəlmişkən bütün Azərbaycan xalqına buradan salamlar söyləyirəm. Bütün Şəki xalqına, Azərbaycan xalqına.
Həm də sizə Kanal S-in işçilərinə xoş gəlmişsiniz deyirəm. Həmişə siz gələrsiniz, canan yalnız var olsun. İndi burada Rüfət müəllim ətraflı danışdı. Burada Azərbaycanlılar, şəkillər asobinə hansı işlər görürlər. Mən də özüm haqqında nə deyə bilərəm? Burada polis işləyirəm, Qarasqay deyildə podpolkovnik vəzifəsində. Çalışdıqca biz də Azərbaycan adını, Şəkin adını həmişə yuxarıda saxlayırıq, markasını düşməyə qoymuruq. Bütün Azərbaycan xalqına uğurlar arzulayırıq buradan. Əlbəttə ki, biz burada Novosibirskdə işləsək də, ürəyimiz Azərbaycandadır. Hər dəfə gələndə də görürük ki, Azərbaycan çox güclü inkişaf eləyib. Çox bizim xoşumuza gəlir. Bu inkişaflar o deməkdir ki, Azərbaycan bütün Sovet şəhərlərindən baxaraq ən qabaqda gedir, güclü gedir. Bu o deməkdir ki, prezident çox Azərbaycan qayğısına qalır. Mən istəyirəm, düzü darıxıram, mən özüm Şəkidənəm. Bütün Azərbaycan cəmaatına, Şəki, əsaslı Şəki cəmaat, öz anam, atama, bütün tanıyanlara belə, dedim, böyük bir salam bizdən. Çox darıxırıq. Qoyunlar Allah can sağlığı versin. Təki. Hamısına. Belə. Çox sağ olun ki, gəlmişsiniz. Bizdən belə salam aparırsınlara. Bizdə görürlər bunlar. Şad olarlar ki. Bizdə burada hər şey yaxşı yaşayırıq. Belə. Biz eşitdik ki, Azərbaycandan Kanal S əməkdaşları Novosibirsk şəhərinə gəlib. Onda Moğlu Rüfət dedi ki, qonaqlar var Şəkdə, dəvət eləyək, söhbətləşdik, razılaşdıq, sizi dəvət elədik. Elşən müəllim, Raqif müəllim, xoş gəlmişsiniz. Allah sizi həməşə Rusiyanın şəhərlərində, həm vətənlərinizin axtarışında, çəkilişində sizə müvəffəqiyyətlər. Sizin bu kanal vasitəsilə Azərbaycan xalqına Novosibirskdən salamlar, Şəki cəmaatına, Qudlalılara, Qudla kəndinə, Şəkidə, Qudlada, Azərbaycanda yaşayan bütün həmvətənlərimizə salamlar. Hörmətli Azərbaycanlılar, bizim evimizə xoş gəlmişsiniz. Mən də bu evin oğluyam. Şəkidə 19 nömrəli Məktəbi 4 sinirini oxumuşam, gəlib sonra burada davam eləmişəm. Bütün məni tanıyanlara, tanımayanlara salam göndərirəm. Uğurlar arzulayıram. Salam, hörmətli televiziya tamaşaçıları. Altay illərindən silsilə verilişlərimiz davam edir. Artıq biz 24-cü gündür ki, Altay illərində, Sibir şəhərində verilişlər çəkirik, çəkilişlərimiz davam edir. Bu gün də bizim verilişimizin qonağı uzaq Sibir ellərində yaşayan bir soydaşımızladır. Qonağımız İbrahimov Sibirxan İbrahimoğludur. Onu da qeyd edeyim ki, hələ ötən ilki səfərindən tanıdığım Sibirxan müəllim bu il bizim Kanal S televiziyasının böyük bir layihəsi var ki, biz bütün türk elləri haqqında, türk obalar haqqında babalarımızın ruhunu, yaddaşını yaşadan o qədim yurt-yuva haqqında silsilə verilişlərimiz olacaq və bu silsilə verilişlərimizi biz Altay ellərindən başladıq. Altay ellərində olan bu ağır, çətin şəraitdə çəkilişlərimizə bilavasitə yardımcı olmuş, həm mənəvi, həm maddi dayaq olmuş bir soydaşımıza həsr etmişik bugünkü verilişimizi. Və bugün biz bu qədim yurtla, bu yurtda yaşayan soydaşlarımızla salamatlaşırıq, vətənə dönürük. Elə bu axırıncı verilişimizi də bizim gözəl ziyalımız, bizi, mən deyərdim ki, Novosibirsk şəhərində Azərbaycanımızı ləyaqətlə təmsil edən bir soydaşımız haqqında bu verilişdə siz
geniş məlumatlanacaqsınız. Elə istərdim ki, verilişimizin əvvəlində bizim hörmətli ziyalımız Sibirxan müəllim özlərinin nəsli haqqında bu yurtda, bu yuvada, uzaq Sibir ellərində məskunlaşmalarının tarixi haqqında tamaşaçılarımıza öz söhbətlərini edərdi. Elşən müəllim, birincisi siz bizim şəhərə xoş gəlmişsiniz. Biz sizinlə ikinci dəfə görüşürük. Keçən dəfə siz gələndə naşa vstreça состоялась в Доме Союза журналистов, где вам вручался диплом как представителя Азербайджана, а именно Шекинского района. Начну с себя, если вы позволите. Изаза Версианис. В 1948 году мой отец был сослан в Сибирь из села Ханабад Евлавского района Азербайджана. У него была там семья, üç kardeşim, iki bacım ve atamın birinci hayat yoldaşı. O sürgüne gelenden sonra 48. ile uca sürgünde öz cezasını diye verdiği 10 yıl ona iş verilmişti. Он уже отбывает свой срок наказания в Хакасии, в Абакане. Значит, потом встретил мою маму. В 1953 году, 26 января, родился я. Потом брат, до меня родился Зюлюн, брат, потом Рамазан, Сибирхан. Олар үчүлөр рахмете кетти орда. Оларын кабирлери да бүгүн Абакандады, Хакасиянын коммунарында. И ondan sonra dünyaya mən geldim. Yanvarın 26-sı 1953-cü ildə. 58-ci ildə atam, anamla və qardaşım qurbətlə biz qayıdırıq Mingəçevirə və Mingəçevirdə başlayırıq yaşamağa. Ancaq əsilimiz, kökümüz Xanabadlıdır. Ondan sonra dünya, o biri qardaşlarım gəlir, bacılarım gəlir və atamın birinci ali ilə də biz mehriban oluruq. Mənim anamla, papamın birinci həyat yoldaşı var, şey mehriban olurlar. Biz elə bilin ki, bir-birimizə ögey olmamışıq. İndi bugünkü günlə də bir bacım qalıbdır, qalar hamısı rəhmətə gedib. Что касается теперь моей жизни в Сибири, я вообще из Мингичевра уехал в 1972 году. 72-ci ildən mən Mingəçevir şəhərini tərk eləmişəm. Əskərlik Sovet-Kitay sərhədində qulluq eləmişəm. 1974-cü ildən mən qəbul olundum burada polisə. Министерство внутренних дел Советского Союза, еще Советский Союз был. Вот. Анамын bütün нәсілі кökü buralıdır. Коммунар, yani Хакасиядır, Кемеровская область, Красноярский край, Новосибирская область, Алтайский край. Анамын нәсілі buradadır hamısı. Mənim burada babamın da qəbri var, nənəmin də, xalalarımın da, dayılarımın da. Bir tərəfim bura bağlıdır, bir tərəfim Azərbaycana. No, baxmayaraq, mən həmişə demişəm və deyirəm, mən Azərbaycanlıyam. Çünki mənim familiyam İbrahimovdur. Atamın da adı İbrahimdir, mən İbrahimoğluyam. Sizin bu dəfə gəlişiniz... Sağ ol. Bu dəfə də sizin gəlişiniz elə oldu ki, mən Azərbaycanda oldum, anam rəhmətə getdi. Ona görə biz qurduğumuz planlar, mən dediyim kimi, Altay, Qorno Altay, Xakasiya və Baykal Gölü, bu hamısı türk xalqının kökü buradadır. Ona görə sizin hələ böyük işləriniz qabaqdadır, böyük proqramlarınız qabaqdadır. İnşallah gələn il siz may ayın axırına, iyun ayına, yəni may ayın axırında siz bura gələsi olsanız, mən sizə böyük köməkliyim deyəcəkdir. Biz sizinlə birlikdə bu dediyim regionları biz təzdən sizdən getməliyik. Siz Altayski kraya gedən zamanı, mən bilmirəm siz o prosesi niyə görə bilmədiniz və niyə sizə göstərmədilər. Qorno Altaya, Dağlıq Altayda bizim Qarabağ kimi, o deməli Qorno Altaya girəndə yolun sağında kümbəz var.
O künbəzin altında 3 dildə yazılıbdır. Türk dilində, İran dilində və Tatar dilində. Yəni müsəlman Türk xalqının kökü hardan başlayır? Türk xalqının kökü imminə bu Sibir regionunda başlayır və burada da bu qoyulubdur. И я думаю, что следующая ваша поездка состоится в том, что мы постараемся вам показать те места тюркоязычного народа, цивилизация этого народа, откуда это все происходило. Понимаете, сегодня вы проехали очень мизерную территорию, а вам должны были показать еще более обширный этот фрагмент вашей поездки. Я думаю, что на следующий год мы с вами организуем очень серьезную поездку. Я в этом вам помогу. Несмотря на то, что я находился в Азербайджане, но мои звонки поступали и в Горный Алтай, и в Алтайский край. Если я ребятам даю поручение, они встречают и так далее, и так далее. Сегодня я являюсь заместителем Верховного Атамана Союза Казачьих Войск России за рубежье, уполномоченным представителем Союза Азербайджана и России в Сибирском федеральном округе, вице-президентом Международного правозащитного движения по правам человека. И я являюсь учредителем журнала «Страна огней» «Одлар Юрду» журналом «Мэм Мухпирия». Значит, я являюсь вице-президентом Международного форума имени Гайдара Алиева. И в январе было мне присвоено звание генерал-полковник. Я был на третьем съезде азербайджанцев мира в Баку. Это 5 июля 2011 года. В этом году, 2 марта, генерал-лейтенант Нерешкин вручал мне орден имени русского генерала Головатова. Я получал это в Баку. Этим орденом награжден Владимир Владимирович Путин, Ильхам Алиев и президент Украины Виктор Янукович. За номером 004 четвертый орден получил я. В России мне сказали, будешь получать на родине. И этот орден я получал в Азербайджане. Этот орден приравнивается к ордену Петра Великого. 4 человека на планете вот эти ордена получили. Приближаются президентские выборы в Азербайджане. Я думаю, что 80-тысячная азербайджанская диаспора, живущая в Новосибирске, мы отдадим свои голоса за Ильхама Алиева. Я в этом убежден. И думаю, что президент Ильхам Алиев, вот сколько раз я бывал в Азербайджане, и каждый раз, her defa gedende, biz görürük neler Азербайджан развивается. Азербайджан сегодня идет вперед. Из бывших союзных республик Азербайджан самая цивилизованная страна в мире сейчас. Что касается, конечно, нужно сегодня обратить внимание, повысить пенсионерам, преподавателям денежную заработную плату, другим сотрудникам, которые работают в других организациях и учреждениях. Если это еще произойдет, я думаю, в Азербайджане еще будет лучше жизнь, еще будет красивее. И иншаллах, bizim qaşqınlarımız da öz torpaqlarına, yəni bizim torpaqlara ora qayıtsalar da Allah qoysa hər şey alınacaqdır və İlham Əliyev bunu Putinin gəlməyi də ora Putinlə görüşməyi biz elə başa düşürük ki, bu il çox gözəl görüş oldu və bu görüşdə də çox sözlər qeyd olundu. İnşallah Qarabağı da qaytaracaqlar, daha sülh yolu ilə müharibə. Mən gördüm Azərbaycanın Müdafiə Nazirliyinin o boyda silahlı qüvvələrimiz var. Bizim cavan-cavan oğlanlarımız hansı ki bugünkü gündə torpağımızı qoruyurlar. Bizim gücümüz də var. Biz torpaqlarımızı qaytara da bilərik. Baxmayaraq ki biz Azərbaycandan kənarda yaşayırıq. Bizə prezidentin əmri olsa, sizi inandırıram, bir hərbiçisi kimi, bir ofiser kimi mən istəyirsiniz BTR-i də sürüm, BMP-ni də sürüm, ya da pulemetu götürüm, gedim Qarabağı, Qarabağ vuruşuna. Это не состоит никаких этих для нас проблем. Мы тоже такой же возьмем автомат Калашникова и пойдем воевать с армянскими оккупантами, террористами, которые сегодня находятся на территории Азербайджана. Не мы находимся на их территории, они сегодня находятся на нашей территории. В любое время указ президента или приказ президента, мы в любое время можем приехать туда. Это наша родина, а родина у нас одна, которая называется Азербайджан. Да, мы живем в России, да, мы здесь проживаем, у нас дети, у меня 6 детей, 7 внуков, внуки, правнучка. Но мы любим свою родину. Это вторая родина, у нас первая родина Азербайджан.
И мы за Азербайджан всегда будем стоять и отстаивать свою независимость, как это было сделано в 1918 году. И сегодня это продолжается. Я хочу передать всему азербайджанскому народу счастье, благополучие. Аллахамму за ярусу, Аллахан али. Torpağımızın, milletimizin, vətənimizin üstündə olsun və bütün dünyada yaşayan Azərbaycan xalqının çörəyə bərəkətli olsun və bu yaxınlarda Baxtiyar Vahibzadənin ad günü olubdu. Biz onu da bir yazıçı kimi, как писателя, как сын азербайджанского народа, мы его тоже, хотя его в этой жизни уже нет, он уже в ином мире, но, несмотря на это, у него были именины, день рождения, мы хотим поздравить и его с днем рождения, и пожелать всему шекинскому народу счастья и благополучия. Я вас всех обнимаю. Я вообще люблю шекинский народ. Это очень гостеприимный народ, очень уважительный народ. И каждый раз, когда я приезжаю во дворец шекинских ханов, там у меня есть друг Чамал, экскурсовод. И передайте от меня ему огромный привет. Can evində, Rus Azərbaycan muxtariyyatında olduq. Bugün də gözəl bir məkanda qonağıq. Soydaşlarımızın toplaşdığı bir yerdə müxtəlif tədbirlər keçirdiyi gözəl bir məkanda. Karvan istirahət mərkəzində. Onu da xüsusi qeyd eləmək istəyirəm ki, soydaşlarımız elm, təhsil müəssisələri ilə yanaşı Novosibirdə tanınmış gözəl istirahət mərkəzlərində sahibidir. Bugünkü istirahət mərkəzi də əslən Şəkinin baş layiqli kəndindən olan gözəl bir həmyerlimiz Qəzənfər Babayevin rəhbərliyi etdiyi bir kollektivin qonağıyıq. Bizə arxa durmuş, bizim çəkilişlərimizə kömək etmiş, öz evimizdən də rahat burada bizim yaşamağımız üçün köməklik göstərmiş Qəzənfər müəllim. İstərdim ki, elə bugünkü buraxılışımızı bu məkana, Karavan adlı doğma bir məkana və onun buradakı kollektivlərinə həsr edək. Elə istərdim ki, çəkilişlərimizə, bütün çəkilişlərimiz vaxtı yerli sakinlərin də bizim televiziyamıza, Azərbaycanımıza marağını nəzərə alıb, onları da dəvət edirdik. Bugün də bizim bu çay dəzgahımızda gözəl bir xanım, Larisa Vladimirovna qonağımızdır. Dobry den. Hər vaxtınız xeyir olsun, əziz qonaqlarımız. Azərbaycan ellərindən uzaq Novosibirdən. Biz bura birinci dəfə yığılmamışıq. Bu istirahət mərkəzinin qonaqpərvərliyi və Azərbaycan mətbəxini çox bəyənirik. Novosibirdə çox millətlər yaşayır. Onların zəngin mətbəxi var. Azərbaycan mətbəxi hamısından fərqlidir. Əvvəla bütün Azərbaycan xalqını salamlayıram. İkinci növbədə S kanalını, bütün heyət üzvlərini salamlayıram. Yaşam mənim başda olmaqla bütün oranın bütün işçilərini salamlayıram. Çox sağ olsunlar ki, bu uzaq Sibirdə gözəl operatorumuzdan gəliblər, bizi qeyd edirlər. Azərbaycan xalqının nümayəndələrini danışdırırlar. Harada, nə, adət, ənənələrini. Biz də bu Sibir ölkəsində çox gözəl, günəşli Azərbaycandan uzaqda biz də təzad edirik bu Azərbaycan kuxunasını, mətbəxini bu qeyri nümayəndə, xalqın nümayəndələri üçün. Bura çox adamlar gəlir, ruslar, asobu gəlir. Şəki yeməklərini, asobunu, bu Şəkinin bitisi deyəndə bunların ağzından düşmür. Gözəl mətbəximizdən çox razıdırlar. Biz də Başlarski kəndinin nümayəndələri, müdürümüz Əhməd müəllim Babayev hal-hazırda burada yoxdur. Azərbaycanda istirahət eləyir. Bu biz də onun zadı altında rəhbərliyi altında çalışırıq ki, bu gözəl mətbəxi başını ucalayaq, bu gözəl milli yeməklərimizi cəmaata çatdıraq. Başqa nə deyim, mən bütün
Azərbaycanı, asobunu şəkilləri salamlayıram.